Azərbaycan Xidmətlərinin sədri Ülvi Mehdi, tanınmış bloqer, rəporçu, mədəniyyət və incisənət nümayəndələri ilə video konfrans formatında görüşüb. İlk olaraq video konfrans iştirakçılarına Yaşar fondunun yaradılması, onun fəaliyyət istiqamətləri və gələcək hədəflər barədə məlumat verilib. Görüşdə Elektron hökumət inkişafı mərkəzinin direktoru Fəriz Cəfərovsa iştirakçılara Azərbaycanda elektron hökumət quruculuğu ekosistem mərkəz tərəfindən reallaşdırılan layihələr barədə məlumat verib.